Atamın qəbri orada qalıb. 30 ildir mən atamın qəbrini görmürəm. Əzizlərimizin qəbrini görmürəm. Çıxıb oradan bir ürəkdən qışqırmaq istəyirəm. Bəlkə yatan ruhlar deyirəm səsimi eşitdi orada. Cənab prezidentə çox təşəkkür edirik ki, bizə bu sevinci yenidən yaşatdı. 32 ildir biz yerimizdən, yurdumuzdan qaşqın düşmüşük. Sumqayıtda məskunlaşmışdıq. İndi gedirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, prezidentimizə ömür versin. Əmim oğludur, bu Rusiyada yaşayandır, amma biz Cəbrayilde yaşamışıq. Biz tanımadım, elə bildim ki, böyük əmim oğludur. 10 il bir sınıfda oxumuşuq. İndi mən özüm 33 yaşında rayondan çıxmışam. İndi 64 yaşım var. Mən 3 uşağına gəlmişim, amma indi 2 uşağına qayıdıram. Həmi sevincimlə mən 3 gündür mən özümə gələ bilmirəm. Həmi oğlumun adı günü idi, rəhmətə gedən. Həmi bu sevinç gəldi, sevincinə kədər qarışdı bir-birinə. Bütün o azad olmuş torpaqlarımızda bütün xalqımızın xoşbəxt, firavan yaşamağın istəyirik. Toylar olsun, şənliklər olsun, millətimiz var olsun, sağ olsun. Qəribə duyurdu, ilk dəfə gedir adam. Təəccüblənir, qəribə gəlir ki, indi oraya gedəndə necə olacaq, hansı duyğuları keçirəcəm. Bütün uşaqlarımızda biz həmişə rayon haqqında danışmışıq, məlumat vermişik, hamısının məlumatı var. O oğlum rayonda 3 yaşında, 4 yaşında çıxıb, deyirəm, soruşuram, deyir ki, hə, evdə bu var idi, az-az görüblər. İndi çox şükür, indi hamısı getmək istəyir, orada yaşamaq istəyir. Bizim üçün bugün ən sevinçli günlərdir, çünki öz torpağımıza, yurdumuza, yuvamıza gedirik. Prezidentimiz sağ olsun, bizə belə şərait yaradı. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə kömək olsun. Cəbrayıl şəhərinə ilk köç kərvanı yola salınır. İlkin mərhələdə 36 ailə, 117 nəfər keçmiş məcburi köçkün soydaşlarımızı doğma Cəbrayılımızın, ölkəmizin ən füsünkar, ən dilbər güşələrindən biri Cəbrayıl şəhərinə köç kərvanı yola salırıq. 33 binadan 6 məhəllədən ibarət 712 mənzillik yaşayış kompleksini artıq hazırdır. Tarixi günlərdən birinə şahidlik edirik. Belə ki, Cəbrayıl sakinlərinin də həsrətində olduğu o gün gəlib çatdı. Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış konsepsiyası çərçivəsində 117 nəfərdən ibarət 36 ailə uzun müddətdən sonra doğma el-obalarına, Cəbrayıl şəhərinə qayıdır.